Ağdaş rayonunda qohum olmağa hazırlaşan və qoşulub qaçan qudalarla bağlı yeni detallar üzə çıxıb. Baku WSA xəbər verir ki, gündəmi zəbt edən hadisə ilə bağlı Space TV-nin əməkdaşları reportaj hazırlayıblar. Reportaj zamanı məlum olub ki, Rizvan Əliyev evdən gedərkən arvadına məxsus telefonu və 3900 manat nağd pul götürüb. Məsələ münasibətdə olan cütlüyün yazışmalarının ələ keçməsi ilə açılıb. İllərdir ki, nişanlı olan gənclər toylarına az qalmış belə bir hadisə ucbatından ayrılıblar. Qeyd edək ki, 29 dekabrda Ağdaş rayonunun Ərəb kəndində məskunlaşan Şuşa rayonundan olan məcburi köçkün 1975-ci il təvəllüdlü Rizvan Nizami oğlu Əliyev, qızının nişanlısının anası rayonun Kükəlkənd sakini 1970-ci il təvəllüdlü Yaqut İsmət qızı Ömərova ilə birlikdə evlənmək məqsədi ilə qaçıblar.